Azərbaycan Həmkarlar İttifaqları Konfederasiyasının Mədəniyyət İşçiləri Həmkarlar İttifaqı Respublika Komitəsinin sədri Cəmilə Səttarova Azərtacın 100 illik yubileyi münasibəti ilə martın 4-də agentliyin kollektivi ilə görüşüb, təmsil etdiyi qurumun adından təbriklərini çatdırıb. Azərtacın İdarə Heyətinin sədri Aslan Aslanov Həmkarlar İttifaqlarının cəmiyyət həyatındakı önəmli rolundan danışaraq qeyd edib ki, 100 yaşlı agentlik ilə Mədəniyyət İşçiləri Həmkarlar Komitəsi arasında işgüzar əlaqələr və xoş münasibətlər mövcuddur. Mədəniyyət sahəsində çalışan hər bir işçi öz həyatında komitənin diqqət və qayğısını hiss edir. Bu baxımdan Cəmilə Səttarovanın xidmətlərini yüksək qiymətləndirib. Görüşdə Azərbaycanın son illərdə qazandığı böyük uğurlara nəzər salınıb. Dünyaya öz brendlərini və inkişaf modellərini təqdim etdiyi diqqətə çatdırılıb. Bütün bu uğurların ümummilli lider Heydər Əliyevin adı ilə bağlı olduğu vurğulanıb. Agentliyin ötən 100 ildə keçdiyi inkişaf yolundan danışan Aslan Aslanov, ümummilli lider Heydər Əliyevin xüsusi diqqət və qayğısı, prezident İlham Əliyevin kütləvi informasiya vasitələrinə hər tərəfli dəstəyi sayəsində Azərtacın dünya informasiya məkanında layiqli yer tutduğunu, əməkdaşların iş və məişət şəraitinin yaxşılaşdırılması istiqamətində davamlı addımlar atıldığını vurğulayıb. Mədəniyyət İşçiləri Həmkarlar İttifaqı Respublika Komitəsinin sədri Cəmilə Səttarova yubiley münasibəti ilə Azərtacın kollektivini təbrik edib, onlara gələcək fəaliyyətlərində uğurlar arzulayıb. Rəsmi dövlət informasiyasının əsas mənbəyi olan Azərtacın ölkədə obyektiv və peşəkar xəbər təminatı sahəsində ön sıralarda getdiyini vurğulayan Cəmilə Səttarova təmsil etdiyi qurumun fəaliyyətinin hər tərəfli işıqlandırılmasına görə minnətdarlığını bildirib. 100 il çox böyük bir yoldur, çox böyük tarixdir. Qürur hissi ilə deyə bilərəm ki, Azərtac bu bir əsrlik yolu şərəflə keçib. Tariximizin bu dövrünün salnaməsini yazıb. Azərbaycan Mədəniyyət İşçiləri Həmkarlar İttifaqı Respublika Komitəsinin 115 yaşı var. Fəaliyyətimizin işıqlandırılmasında Azərtacın hər zaman böyük rolu olub deyə Cəmilə Səttarova vurğulayıb. Görüşdə Azərbaycan Mədəniyyət İşçiləri Həmkarlar İttifaqı Respublika Komitəsi adından Azərtacın İdarə Heyətinin sədri Aslan Aslanova xatirə hədiyyəsi təqdim olunub. Bir qrup əməkdaş fəxri fərmanlarla mükafatlandırılıb. Sevda Cəfərova, Vüsal Vidadoğlu, Hümbət Məmmədov, Azərtac.